Orta təhsil üzrə Cambridge Universitetinin beynəlxalq sertifikatı olan IGCSE ingilis dili doğma dili olmayan şagirdlərin əla və keyfiyyətli biliklərinin göstəricisidir. Azərbaycan Britaniya Kollecinin 7 şagirdi bu beynəlxalq proqram üzrə imtahanda yüksək nəticələr göstərib. İmtahanı uğurla verən şagirdlərdən biri Ülkər Ələsgərovadır. 16 yaşı olmasına baxmayaraq Ülkərin gələcəklə bağlı plan və ambisiyaları çox böyükdür. O, tibb universitetində təhsil almaq və həkim olmaq niyyətindədir. Mənim ən sevdiyim fən biologiya və kimyadır. Biologiya fənində mən öz bədən orqanlarımızı və ətrafımızda olan canlılar haqqında öyrənirik. Kimya dərsində isə hər şeyin necə yarandığını, hər bir obyektin, bir əşyanın nədən təşkil olunduğunu öyrənirəm. Bu təhsil müəssisəsində tədris olunan nəzəriyyə qısa zaman ərzində praktikada tətbiq edilir. Burada çətin və qəliz sözləri yadda saxlamaq tələb olunmur. Əsas məqsəd şagirdin öyrəndiyi mövzunun fərqinə varması, dərs saatlarının çox hissəsini təcrübədə keçirməsidir. Ülkər ən yüksək nəticəni məhz kimya üzrə əldə edib, 87 bal toplayıb. Cambridge beynəlxalq imtahanlarını verən hər bir şagird öz parlaq gələcəyinə imza atır. Bu imtahan onların beynəlxalq universitetlərdə təhsil almalarına və işlə təmin olmalarına kömək edir. İmtahanda yaxşı qiymətlə seçilən şagirdlərimizin çoxu gələn il üçün təqaüd alıblar. Onlardan bəziləri 20-40%-li təqaüdlə oxuyurlar. Orta təhsil sahəsində isə bəzi şagirdlərimiz var ki, onlar 50-70, hətta 100% təqaüd alırlar. Bu da bizim yüksək nailiyyətlər əldə edən uşaqlarımıza təqaüd ayıran SOCAR-ın sayəsində mümkün olub. Bu, tələbələrimizin yaxşı oxuması üçün əla stimuldur. Ötən il 100% təqaüd alan və bu ildə təqaüdə namizəd olan şagirdlərdən biri Nihat İbrahimovdur. İmtahan verən uşaqlardan bir sinif aşağı oxumasına baxmayaraq, bu onun yüksək nəticələr göstərməsinə mane olmayıb. Deyərdim, imtahanın ən çətin nöqtəsi zamandan əlaqədar idi. Sualların özlərinə çətinliyi nisbətən yox idi. Müəllimlərlə əvvəlcədən çox hazırlaşdıq. Sualların demək olar hamısına hazır idi. Sadəcə vaxtla o suala sərf edilən vaxtı dəyərləndirmək önəmli idi orada. Mən məsələn 1-2 dənə sualı vaxtım çatmadığına görə boş qoydum. Məktəbin digər yüksək nəticə göstərən şagirdi Murad Hümmətovdur. İlin əvvəlində o proqramdan bir qədər geri qalsa da, yaxşı uyğunlaşdırılmış proqram, həmçinin müəllim və valideynlərin birgə köməyi sayəsində ilin sonunda ən yaxşı şagirdlər sırasına daxil olub. Azərbaycan Britaniya Kollecində təhsil sistemi İngiltərə və Uels Milli Təhsil Kursuna əsaslanıb ki, bunun da hesabına bu məktəb Britaniya təhsil müəssisəsi sayılır. Lakin elə ilk ildən ingilis dili, riyaziyyat və elmlər üzrə məktəbin proqramı Cambridge təhsil kursuna uyğun olaraq aparılır.